Şərq ölkələrinin mədəniyyət mərkəzlərindən olan, milli memarlıq üslubu ilə seçilən, orta əsrlər şəhər salma sənətinin qiymətli abidəsi adlandırılan, mədəniyyətimizə, ədəbiyyatımıza, incə sənətimizə bəxş etdiyi tarixi şəxsiyyətləri ilə seçilən, muğamımızın beşiyi sayılan, Azərbaycanın dilbər güşələrindən olan Şuşanın bir müddət dağları qara dumanlı idi. İndi isə yenidən Şuşanın dağları gel dumanlı, qırmızı qoftarı yaşıl tümanlı. Bəli, Şuşa düşmən əsarətindən qurtulub. Yenə qonaqlı qaralı cıdır düzü igidlərin məskəninə çevrilib. Doğmalarının nəfəsinə həsrət qalan xarı bülbül əsrarəngiz gözəlliyi ilə hamını valeh edir. Cıdır düzündə yenidən Tarkamanın səsi eşidilir. Bu, bütün dünya azərbaycanlılarının arzusu idi. Xüsusən də Şuşalıların. Demək o vaxtda o festivallar keçiriləndə bütün şəhər hamısı yığışardı. İndiki o səhnə ki qurublar, indi başqadır da o vaxt ki səhnə tam başqaydı. O səhnəni qururdular, bütün şəhər və respublika ətrafdan da gələnlər olurdu, o festivallarda iştirak edirdilər. Deməli, hamı yığışardı ora. O talantlı uşaqlar istər, oxuyanlar, oynayanlar, musiqiçilər falan bəhmən. Bunlar hamısı orada o tədbirdə iştirak eləyərdi. Şəhər cəmatı 12.000. Möhtəşəm olurdu. Ümumi bütün şəhər o festivala hazırlaşırdı. Yəni onu hər birimiz, hər bir kəs onu səbirsizliklə gözləyirdi ki, yəni festival gəlib, biz orada iştirak eləyəyik. Hər kəs hazırlaşırdı, hər kəs də ora hazırlıq ərəfəsində nə isə bir süfrə qurum hardasa bir cıdırcının o qayanın başında mı və yaxud da ki yuxarıda üşmüq deyilən yerdə mi hər ölçün nə isə bir hazırlıq da görərdi. Festival ərəfəsində də ki, məsələn, hamı gedirdik festivala, səhnə qurulurdu, möhtəşəm səhnələr. Baxırdın ki, da cıdırcı da, misli bərabəri olmayan bir cıdırcı səhnələr qurulurdu. İnsanlar yığışırdı, məktəblər, texnikum vardı, məktəb texnikum o üzvləri hamı yığışırdı ora, əlavə də qonaq rayondan və yaxud da respublika səviyyəsində olurdu xarı bildi festivalı. Rayonlardan gələnlər çox olurdu, yəni qonaqlar. Deməli, burada açılış olurdu. Açılışda, məsələn, musiqiçilər otururdu səhnə başında. Aşıqlar bir tərəfdə oturardı. Muğam keçərdi aşıqlara, aşıqlardan sonra keçərdi. Bu milli rəqs oyunları, zatları olurdu. Əsr bayram abhavası. Hətta bu bayram abhavasını orada yaşadırdılar. Hər bir kəs də onu çox belə diqqətlə, maraqla qulaq asırdı. Çəkilişlə gedirdi. Sonra da xoş təəssüratla o yekunlaşandan sonra da zamanat başlayırdı cıdır düzünün o mənzərəli yerləri vardı. İndi bilmirəm, siz olmuşsunuz, olmamışsınız. İnşallah olmamışsınızsa da Allahın köməkliyi ilə cıdır düzünün o qayanın başından Daşaltı çayı deyilən yer var. Daşaltı çayına baxsan, İbrahim Xəlil xanın evi, kahası deyilən yer var, ora baxsan. Çox möhtəşəm yerdə dağılışır zaman tam orada baxırdı oralara, o mənzərələrə şəkil çəkdirən kimi fotoqraflar, zadlar olurdu, gəlirdilər. Şəkil çəkdirən kimi, nə bilim, orada da bir yeməkxana var idi, o cıdırın İndi festival keçirilən yerdən biraz qabağa orada. Kim oturardı çay çörək, kim də ki, məsələn, özünlə nəsə gətirirdi qaya başında, daşın üstündə, qazlı suyuna və yaxud da çayına, o belə qeyd edirlər. İndi o dünənki Xarabülbül festivalında çox möhtəşəm oldu. İnanırsan, bütün gecəni biz baxmışıq ona. Təkrarən, təkrarən, təkrarən. Məsələn, Cənab Prezidentin çıxışı möhtəşəm oldu. Belə qürur verici oldu da, yəni Cənab Prezidentin tapşırıq əsasında yerlərdə o yeni tikinti, abadlıq işləri, quruculuq işləri tamamlanandan sonra biz yavaş-yavaş öz torpaqlarımıza, öz ev yetişkilərimizə yığışarıq. İnşallah orada da quruculuq işlərlə özümüz məşğul olarıq. Xarı Bülbül Beynəlxalq Festivalı məşhur xanəndə Seyid Şuşinskinin 100 illik yubileyi ilə əlaqədar 1989-cu ildən keçirilməyə başlayıb. Festival hər il may ayında Yaponiya, Amerika Birləşmiş Ştatları, Türkiyə, Almaniya, İsrail, İtaliya, İspaniya, Avstriya, Əfqanistan, SSR ölkələrinin iştirakı ilə keçirilib və təkcə Azərbaycanda deyil, bütün dünyada ən vacib mədəniyyət tədbirlərindən biri hesab olunurdu.